Hörmətli tamaşaçılar, qanun və icra proqramı olaraq biz yenə sizinlə. Bugünkü mövzumuz hər bir vətəndaşı maraqlandıran mövzulardan biridir. Belə ki, bu günləri Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234 və 240-cı maddələrini əhatə edən maddi hüquq normaları ilə bağlı fikir mübahisə aparmaq çox dəyərli ekspertlər dəvət etmişik. Mən öncədən dəyərli ekspertlərimizi sizlərə təqdim edim, sonra biz mövzumuza qayıdacağıq. Prospekt Vəkil Bürosunun vəkili Mirzəxan Kişiyev. Siz Şimal Regional Vəkil Bürosunun vəkili Günay xanım Hüseynova və mən və eyni zamanda bizim dəyərli vəkilimiz 20 Sali Vəkil Bürosunun vəkili Teymur Babayev və gözəl hüquqşünasımız Adilə xanım Adil qızı. Xoş gəlmişsiniz. Xoş. Bugünkü mövzumuz həmi baş, belə deyək ki, insanları cəmiyyəti narahat edən bir mövzudan ibarətdir. Yəni, narkotik və narkotik istifadəçilərin belə deyək, hüquqların müdafiə olunması ilə bağlı, məsələn, mən məhkəmə təcrübəsindən Teymur bəy və digər müəllimlərimizin təcrübəsinə qaynaqlanacaq. Və mən xüsusilə qeyd etmək istəyirəm ki, bu günləri əfsus olsun ki, cəmiyyətimizdə narkotik istifadəçilərin sayına baxanda qadınlar kişilərlə bərabərlik təşkil edir. Və əfsus olsun ki, bu son zamanlar cəmiyyətimizdə, mən ölkəmizi bölmək istəmirəm, Şimal, Şərq, Qərb regionları, yetərincə bu günləri cəmiyyətimizdə bu maddi hüquq normaları ilə bağlı tədqiqat və istintaq orqanlarında barəsində şübhəli və təqsirlənən şəxs kimi işə cəlb olunan həm qadın, həm kişilər vardır, bəylər vardır. Biz, mən bir aparıcı kimi, bir vəkil kimi çox təəssüflənirəm ki, bu günləri istər birinci instansiya məhkəməsi olsun, istərsə də regionlara baxanda, ağır cinayətlər məhkəməsində yetərincə bu maddi hüquq normalarına təsir altında çox sayılı vətəndaşlarımız mühakim olunur. Bununla bağlı hər bir vətəndaşın özünün bir mövqeyi var. Amma əfsus olsun ki, bugün bu dövlət, bu cəmiyyət bizimdir. Bunu qoruyub daha bizdən sonra gələn nəsilləri ötürmək üçün biz sağlam ruhlu bir cəmiyyət formalaşmasına biz xidmət eləməliyik. Bugün qanun və icra proqramında da bu maddi hüquq normalarının fəsadları və bu xəstəliyə düçar olan insanların cəza qarşısında, yəni dövlətin sanksiyası qarşısında olan cəzalarla bağlı fikrimiz aparacaq. Mən xüsusilə də bu günləri bir bizə daxil olan bir ərzə və şikayətə uyğun olaraq insan alveri ilə bağlı Cinayət Məcəlləsinin 144-cü maddəsi ilə bağlı Mirzə müəllimə və digər vəkillərimizdən fikrimiz aparacaq. Mirzə müəllim, xoş gəlmisiniz. Çox sağ olun, Əkbər müəllim. Deməli, bəli, həqiqətən də siz toxunduğunuz bu məsələyə insan alveri mühüm ölkədə baş verən faktorlardan biridir. Amma bu bizim ölkədə o qədər də çox deyil. Buna baxmayaraq, ayrı-ayrı hallarda insan alveri cinayətləri məhkəmələrə daxil olur və baxılır, qərarlar qəbul olunur. İnsan alveri cinayətində söhbət buradan gedir ki, ondan gedir ki, həqiqətən mi bu insan alveridir? İnsan alveri biraz çox mürəkkəb və hüquqi baxımdan çox bilik tələb edən bir sahədir. Yəni, insanın alverini aparmaq bu ağır bir cinayətdir, çox ağır cinayətdir. İnsan alveri cinayəti 144-1-ci maddədə nəzərdə tutulur. 144-cü maddədə adam oğluğundan söhbət gedir, 144-1-də insan alveri cinayətindən söhbət gedir. Adam oğluğundan insan alverin necə başa düşmək olar? Çox, yaxı, hüquqşünaslardan başqa bunu əhali, bizim əhalimiz ayrı edə bilirmi ki, nədir insan alveri? İnsan alverinə məruz qalan yalnız qadınlar olmalıdır. Yox, qadın kişi də ola bilər, kişi də ola bilər, necə ola bilər? Kişi olmaq üçün tuturlar bir nəfəri, iki nəfəri gizli şəkildə, gətirir böyük bir ərazidə, bir hektarın, iki hektarın içində, salırlar ora, hasardır, daim subağda oranın axıranası var, onu orada qul əməyinə istifadə edir, qul kimi işlədirlər, pul da vermirlər. Əməyin istismarıdır. Əməyin istismarıdır. Bu qadınlara aid olmadı, kişilərə aid olmadı. Onlar orada 6 ay, 1 il çalışsalar da oradan çıxa bilmirlər, heç bir əlaqə yarada bilmirlər. Çünki onların sənədlərini əlinə götürür, əlindən almış olurlar, nə qaça bilirlər, nə oradan çıxa bilirlər. Təsadüf nəticəsində bir ildən, il yarımdan sonra kimsə bu işi görür, eləyir, xəbər verir, üst açılır, dövlət orqanları müdaxilə eləyir. Bu məlum olur ki, iki nəfər burada ayrı-ayrı bu mülkiyyətçi tərəfindən istismar olunur. Bu bariz nümunəsidir, insan alverinin bariz nümunəsidir. Yaxşı bu sualı elə qoydunuz, bəs qadınlara gələndə
insan alveri qadınlarda da mümkündür. Amma bəzən səhvə yol verilir. Qadınlar nə ilə nəyi qarışdırırlar? Məsələn, qadınlarda fahişəliyə cəlb etmə var. Fahişəlikdən işimiz yox. Fahişəliyə cəlb etməni qarışdırıb gətirib bəzən insan alveri kimi verirlər məhkəməyə. Burada məhkəmələrin çox ciddi fəaliyyəti lazımdır ki, qanun düzgün tətbiq. Bizim ölkəmizdə çox gözəl qanunlarımız var. Bütün qanunlar qəbul olunub, yüksək səviyyədə qanunlarımız var. Amma qanunun tətbiqində gərək səhvə yol verməyəsən. Qanun o tətbiq edən zaman problem orada yaranır. Mən onu deyirəm də, gərək qanunun tətbiqində səhvə yol verməyəsən. O zaman, əgər səhvə yol vermişsənsə, qanunvericidə tənzimləmə öz-özünə düzəlmə gedir. Məsələn, bir misal deyim. Vətəndaşdır, gedir Türkiyə, bir qadındır, onun da yanında bir qız oturub gedir. Yaxud burada danışırlar ki, biletini alırlar, çıxıb gedirlər Türkiyə. Onlar Türkiyədə əgər fahişəliklə məşğul olurlarsa, bu bizim ölkəyə aidiyyəti yoxdur. Bax, 243-cü maddə. Onlar ara. Bir var əxlas yuva saxlama, bir var ki, fahişəliyə cəlb etmə. Fahişəliyə cəlb etmə 243-dür. Bəli. Bax, mən sual cavab edeyim. Bəli. Bir Azərbaycan vətəndaşı, yəni qadın, X, qonşusu bir dənə gəlinlə ölkəni sərbəst keçirilə gedir Türkiyə. Bəli. Və onlar Türkiyədə ayrılırlar və yaxud bir yerdə qalırlar, bir yerdə qalmırlar. Biri qalır orada, o birisi qalib gəlir bura. Bəli. Deyir, mən burada, o deyir ki, mən orada apardım, fahişələ cəlb elədi, mən istismar oldum. Bax, mən başa düşmək istəyirəm ki, bu Türkiyə qanunlarından ittiham olmaz, Azərbaycan qanunlarından ittiham olmalıdır. Heç bir halda insan alverindən söhbət gedə bilməz orada. İnsan alverinin baş verməsi üçün birinci növbədə istismar olunan insanın bütün fəaliyyəti, hərəkəti məhdudlaşmalıdır. Onun imkanı olmamalıdır ki, hətta dövlət orqanlarından məlumat versin. Onun imkanı olmamalıdır ki, başqa şəxsə müraciət olsun. Amma o halda ola bilərmi ki, məsələn, qanunsuz sərhədi keçmə ilə bağlı, məsələn, başqa sənəddən apararlar? Qanunsuz sərhədi keçmə ilə bağlı. O başqa bir normadır. Başqa bir norma var. Milli Məclis tərəfindən qəbul olunub, yaxşı da normadır, onun sanksiyası da başqadır. O tamam başqa, bunun insan alverinə aidiyyəti yoxdur. İnsan alveri cinayətinin törədilməsi üçün mühüm olan əlamətlərdən birincisi o insanın hər cür, bütün fəaliyyət hüquqları məhdudlaşdırmalıdır ki, onun heç bir yerə məlumat vermək imkanı olmasın. Yox, əgər bunlar bir yerdə qərara gəlirlər ki, gedib bu cür işlərlə məşğul olsunlar, burada insan alverinə niyə söhbət gedə bilər? Çünki bu qadın o qadının nə evdə bağlı saxlamır, nə hüquqları məhdudlaşdırmır, nə onun başqa cür təsir göstərə bilməz. O hər gün müxtəlif, necə ola bilər ki, bu qadın gedir 8 ay, qalır orada, o birisi qalır, bu qaydır gəlir. Elə qorxanıdırsa, orada elə məlumat verirdi polisə də, oradan Türkiyənin polisinə gəlir, burada deyirdi. Onsuz da bu cinayət orada baş verib, bura aidiyyəti yoxdur. O Türkiyə qanunlarından müzakirə olunmalıdır. Amma bir şey var ki, qanunverici bir prinsip var ki, hansı dövlət ərazisində olursa olsun, Azərbaycan vətəndaşına qarşı hər hansı bir cinayət törədərsə, o dövlətin qanunuyla onlar mühakimə olunmasa, Azərbaycan qanununla mühakimə ola bilər. Mühakimə olunmasa? O müraciət eləmir axı ki, mühakimə olunsun orada. Türkiyə hökuməti demirəm, mən bu işlərə baxmıraq biz. Demir axı onu. Onu heç müraciət eləmir. Orada öz işini görür, bura gələndə keyflə gedir, məlumat verir ki, Teymur müəllimə təcrübəsi. Ondan sui-istifadə olunur. Bax, məndə Gəncədən bir xanım mənə zəng eləmiş ki, mən 20 ildən çoxdur Türkiyə Cümhuriyyətində, Türkiyə dövlətində mən 20 ildə oturmalıq bir kafe var, onu işlədirəm. Böyük bir kafem var, işlədirəm. Mənim yanıma Azərbaycan regionundan hər insanlar gəlir. Bir də gəlirlər kafedə çörək yeyirlər. Ondan sonra bilir ki, mən Azərbaycanlıyam, əslən Gəncədən, münasibət yaranır. Deyir, hətta elə olur ki, məsələn, biri gəlir ki, məsələn, bu gecə qalmağa evim yoxdur. Evlə təmin eləmişəm, yoldaşlıq eləmişəm. Necə Rusiya Federasiyasında və yaxud bizə qarşı digər insanlar da belə. Sonra aradan bir 3 il keçir. Bu xanım Azərbaycan gələndə onu adiyyət təşkilatdan bunu çağırır ki, bəs belə bilir. O vaxt sizin yanınızda adamlar olur, cinsi istismara məruz qalır. Ona görə siz, belə deyək də, insan alverində mühakimə olursunuz. Mən onu qətiyyən orada insan alverinə söhbət edirəm. Adiyyət təşkilatlara biz getdik, əməkdaşlıq elədik və o qadınlarla bunun heç bir bağlılığı, heç bir belə deyək, cinsi zorakılığa, cinsi istismara məruz qalan zaman bunun heç bir bağlılığı ortaya çıxdı. Yəni, onu soruşmaq istəyirəm ki, laf iki rəfiqə, laf belə deyək ki, əxlas hərəkətlərinin davam etməsi üçün Türkiyə gedirlər. Bunlar bir-birinə qarşı, axı insan alveri teması otura bilməz.
Əkbər müəllim, axı orada insan al, insan al verilən söhbət gedə bilməz axı. Mən sizə dedim ki, insan al verilən ifadəsi var orada. Birinci növbədə insanın bütün hüquq və fəaliyyəti məhdudlaşmalıdır. İkincisi, ondan istifadə olmaq, onun hesabına pul qazanmalıdırlar. Söhbət gedir ya tamah məqsədən, ya başqa, ya bunu satmalıdırlar konkret, gətirir birinə verər ki, bax bu qızı verirəm sənə, mənim pulumu ver, çıxıb gedirəm. Burada insan al veri var. Aparın, lap Türk olsun. Satır bir nəfərə, pulun alı çıxır gəlir. Bunun üçün sübutlar olmalıdır meydanda. Yaxud əgər onun bütün hüquqları məhdudlaşdırılır, oteldən qırağa çıxmağa qoymurlar, otelin sahibləri də bu işə qarışmalıdır. Bunun yəni hətta o üzərində əxlas yuva saxlama da 6 ay 8 ay müddətində buna nəzarət olunmalıdır, heç kimin əlaqə saxlamasın. Əgər bu qız hər gün sərbəst surətdə oteldən çıxır, gedir, şəhərdə gəzir, gəlir, sonra öz üçün pul yığırsa, sonra da keyfi tutanda gəlir burada tanış olduğu insandan əlaqə yaradır ki, gəlin bu filan qızdan pul alalım. Bunu cinayətə söhbət gedə bilməz. Bugünkü mövzumuz daha belə deyək ki, mənim sevmədiyim bir mövzudur. Yəni, bu günlərin narkotikla bağlı mövzudur. Bizim gənc hüquqşünasımıza söz edək. Hər üç vəkil onu dinləyən sonra onu həmi belə ki, mövqeyinə qiymət versin. Diskusiyyə edək. Hədlə xanım, xoş gəlmişsiniz. Xoş gördük, Əkbər bəllim. Salamlayıram həm qonaqlarımıza, həm də izləyicilərimizə. Aktual bir mövzu seçmişik hal-hazırda. 234-cü maddədən başlayaraq narkotik vasitələrin və psixotrop maddələrin əldə edilməsi, saxlanmasıyla bağlı. 234-cü maddədə, ümumiyyətlə, belə deyək də, 234.1-ci maddədə satış məqsədi olmadan narkotik vasitələrin, psixotrop maddələrin əldə edilməsi, saxlanması, hazırlanması emalına görə sanksiya nəzərdə tutulmuşdur ki, deməli, bir ildən üç ilə qədər müddətə azadlığın məhdudlaşdırılması və yaxud da üç ilə qədər müddətə azadlıqdan məhrum etmə sanksiyası nəzərdə tutulmuşdur. Amma əgər, belə deyək də, bu əməllər külli miqdarda törədildikdə isə, 3 ildən 8 ilə qədər müddətə azadlıqdan məhrum etmə cəzası ilə yəni sanksiya nəzərdə tutulmuşdur. Xüsusilə külli miqdarda törədildikdə isə 8 ildən 15 ilə qədər azadlıqdan məhrum etmə nəzərdə tutulmuşdur. Bu qeyd etdiyimiz hallar yəni satış məqsədi daşımırdı. Amma əgər ümumiyyətlə narkotik, psixotrop maddələrin hazırlanması, saxlanması, əldə edilməsi, belə deyək, göndərilməsi, daşınması, emalı və s. satış məqsədi daşıyırsa, bu halda həmin əməllər üçün 3 ildən 8 ilə qədər azadlıqdan məhrum etmə nəzərdə tutulmuşdur və həmin, belə deyək də, narkotik və psixotrop maddələrin hazırlanmasında istifadə olunan müxtəlif vasitələrin isə onların emalı, saxlanması, göndərilməsi, daşınması üçün isə 3 ilə qədər müddətə azadlıqdan məhrum etmə nəzərdə tutulmuşdur. Və burada xüsusilə qeyd edilməli məqam ondan ibarətdir ki, əgər bu 234.2 və 234.3-cü maddədə göstərilən hallar hər hansısa bir təhsil müəssisəsində və yaxud da cəza çəkmə müəssisəsində, tibb müəssisəsində baş verirsə və yaxud da bu narkotik və psixotrop maddələrin satışı yetkinlik yaşına çatmayan şəxslərə münasibətdə baş verirsə isə, bəli, bu halda isə deməli 3 ildən 7 ilə qədər müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulmuşdur. Daha sonra necə, indi qoy bizim zəhərimiz təcrübəni. Siz yəni onun disipatı və sanksiyadan bağlı fikir söylədiniz. Əhsən. Amma Temur müəllim. İcazə versəz. Buyurun. Bir iki kəlmə deyərdik. Kəlmə deməyə dəvətləyəm. Gənc hüquqşünasımız cinayət məcəlləsində nəzərdə tutulan sanksiyadan və dispozisiyadan danışdı. Yəni, narkotik vasitələrdir. Yox, lazımdır qorxuzmaq, bəli. Xüsusilə də lazımdır. Cəmiyyətimizi sağlam mühitdə böyütməkdən ötürü birinci növbədə bu sahədə ciddi və sərt qanunlara ehtiyacımız həmişə var və olacaq. Və bundan əlavə, bəli, sanksiyasını, dispozisiyasını dedik. Məsələ burasındadır ki, bunun bugünkü gündə marifləndirmə baxımından biz bunu danışırıqsa, bəzi şeylərə də toxunmalıyıq ki, şəxsi istifadədir nə deməkdir, satma nə deməkdir, hansı hallarda satma, daşınma nə deməkdir, əldə etmə nə deməkdir, bəli. Və biz əsasən bugünkü gündə praktikadan, əgərlər, təcrübədən danışırıqsa,
şəxsi istehlak məsələsi və satış üçün nəzərdə tutulan məsələdir. Cəmiyyətimizdə satış məsələsində birinci ona toxunmaq istəyirəm. Təcrübəmizdə var olaraq işlərdə çıxış edəndə görürük ki, bir çox anlaşılmazlıq var satış məsələsində. Satış məsələsini pul müqabilində kimsə narkotik vasitə verilməsi nəzərdə tutulur. Bu belə deyil. Bunu bilsin ki, yəni hədiyyə kimi. Bəli. O satış məqsədi ilə. Bəli. Onun kimi məyən edir. Bax, biz biraz deyək ki, dini inancımıza görə biz həmişə fikir ayrılığımız var. Bəli. O məqsədi kimi məyən edir. Bax, üstündakı çox burada, 40 il üstündakı çox burada. Doğru. Məndə bir iş var. Məndə bir iş var. Təsarifatla məşğul, heyvanlarla məşğuldur. Mən efirdə söyləyəcəm, nə sidiyinlə çıxmayıb, ekspertin rəyinə səsən, nə qanla çıxmayıb. İcazə versəz, onu deyil, o. Deyirəm ki, bildiyi də mənim fəalımı içində söylə də. Heç nə yoxdur, güya bundan tutulub, bəli. Güya bundan tutulub. İstintaq bəyənir ki, bu satış məqsədi ilədir. Mən deyirəm ki, istintaqa deyirəm ki, satış məqsədi ilə, axı mən deyirəm, mən eləmirəm, mənim telefon danışığım yox, əlaqələrim yox, aracım yox, heç nə yox. Amma mən istintaq bəyənir ki, yox, sən çox götürmürsən, mənbəyi məlum olmayan yerini götürmürsən və biz müəllim ki, sən bunu satış məqsədi ilə. Bax, o satış məqsədini istəyirəm. 234.3-cü maddə bəzən bizi yanıldır. Yəni, baxmayaraq ki, maddənin başlığında 234-ün özünün dispozisiyasında satışdan bəhs olunsa da, o maddələrin bəndləri böldüyüm zaman, o üçüncü səhətdə ki, o küllü miqdarda sözü bəzən bizi yanıldır. Çünki o küllü miqdarda, o demək deyil ki, bunun miqdarı küllü miqdardadırsa artıq bu satış kimi qiymətləndirilməlidir. Deyilir ki, yəni satış üçün nəzərdə tutulubsa və bu küllü miqdardadırsa, onda bu üçüncü maddənin təsir altına düşür. Yoxsa ikinci maddə, yəni 234.2-ci maddənin təsir altına düşür. Yəni satış məqsədi deyiləndə, satışı sübut olunmalıdır, bir neçə bir cümlədən ibarət olunmalıdır, tərəzi varsa əgərlərin müəyyən olunmalıdır. Ondan əlavə WhatsApp və ya digər yazışmalar, sosial şəbəkələr və ilaxır və s. Yəni bunu biz hamımız bilirik. Əlavə bir dənə sual ki, mən gedirəm Qubiya, Qaçmaza və görürəm yolun qırağında alma satan var, armut satan var, düzdür. Çox üzr istəyirəm. Mən onları almanın ardında yığıb kloka gəlib hərəsinə münasibətdə dəyə bilərəm. Bu 10 qramdır, 5 dənəsi 1 kilodur, gəlib tərəzi var da. Bəli. Tərəzi o aşkar olunmalıdır ki, yəni belə də bu satış məqsədinin istintaq mənələsidir. Bu mənim subyekt fikrimdir. Tək tərəzi deyil orada. Yəni istehlak. Yox, ən axırdan başlayır da. Bəli. Yəni daşıma da ola bilər. Yox, daşıma yox. Satış məqsədindən danışırıqsa, burada tək tərəzi ilə qiymət vermək mənə gəlir ki. Yox, mən bir halı nəzərə alıram. Yəni burada bir neçə hallar var və bunlardan biri ali məhkəmə qərarı da var onunla əlaqədar ki, bunlardan biri plenum qərarı. Biri mövcud olmalıdır. Ən azından. Bəli. Biri mövcud olmalıdır. Bunlar nədir? Təkrarçılığa yol vermək istəmirəm. Yəni başqa-başqa hökmlərdə və başqa-başqa adlarda. Məsəl üçün, bəli? Hörmətli həmkarlar, çox gözəl deyirsiniz. Bəli, Teymur müəllim də çox gözəl deyir ki, heç olmasa bunlardan biri olmalı. Amma heç olmasa yox, ümumiyyətlə satış sübut olmalıdır. Tərəzinin orada olması sübut deyil. Hökmlərin var, çünki bu saat vətəndaş, çox saylı vətəndaşlar gələndə deyir ki, valla bu 10 dənə hökmü qoydular mənim qabağıma ki, səninkidir. İndi biz nə bilək ki, bu bədbaxt düz deyil, yoxsa polis, çünki polis əməkdaşı orada maraqlı şəxsdir, bunun üzünə durur. O maraqlı şəxsdir. Dünyanın bütün ölkələrində maraqlı şəxs ifadəsi sübut kimi qiymətləndirilmir, iddiamın əsasına qoyula bilməz. Onun ifadəsi şahid ifadəsi kimi, sübut kimi qiymətləndirilmir, iddiamın əsasına. Çünki o işdə maraqlı şəxsdir. O tutub da, yəni, iddiamı da bir şəxsdir. İstəyir ki, tutduğu həyata keçsin. O biri tərəfdən, heç əgər bunun qabağına 10 hökmü qoyublarsa, əgər, bir tərəzini qoyacaqlar da, burada nə bir, ona görə də nə tərəzi, nə hökmlər, sübut deyil. Sübut dünyanın hər yerində olduğu kimi satışı müşahidə götürüb, izləyib, satdığı yerdə tutmaqdır. Alıcı ilə bir yerdə, tutmamsansa, bu mübahisəli məsələdir. Mən belə düşünürəm ki, çox üzr istəyirəm. Mən həmişə və bu məqamı bütün cinayət növlərinə şamil edirəm. Tək narkotik vasitələr yox, bütün məcəllədə nə qədər maddə nəzərdə tutulubsa, hamısına ki, təqsirsizliyin sübuta getirilməsi deyilən bir anlayış yoxdur. Yəni, hətta qərar qəbul edən zaman, Mirzə müəllim neçə indi hakimimiz olub, işləyib, bu bilir. Yəni, hökm qəbul olunan zaman
Yəni deyilmir ki, təqsirsiz sayılır. Deyilir ki, təqsiri sübuta yetirilmədi. Yəni ittiham tərəfinin üzərinə düşən yükdür ki, təqsiri sübut eləsin. Sübutlar meydana qoyulur. Bəli. Və sübutlar məcmusu və dolayısı yolla yox. Birbaşa hamıya aydın açıq görüləcək şəkildə, yəni məhkəmə müşavirə otağına gedən zaman onun üçün tam şəkildə aydın olmalıdır ki, bu təqsir artıq sübuta yetirilib və bu barədə ittiham yönümlü hökm çıxartmaq olar. Siz nə fikirsiniz? Hörmətli bizim Sumqayıt Şimal Regional Şimal Vəkil Bürosu. Hə, Şimal Vəkil Bürosunun vəkili bizim bilinən qonağımızdır. Hörmətli Hüseyn abi. 234-cü maddədə açıq aydın bildirilir ki, satış məqsədi olmadan, yəni əldə etmə, emal etmə bunlar satış məqsədi olmadan və azadlıqda burada 3 ildən müddətinə azadlıqda məhrum edilir. Yəni belə şəxs özü istifadə edə bilər. Bəli, istifadə etməsi üçün. Yəni şəxsin istifadəsi üçün burada 3 ildə azadlıqda məhdudlaşdırılması və 3 il azadlıqda məhrum etmə nəzərdə tutulur. Bu miqdar, külli miqdar olduqda isə yenə satış məqsədi olmadan. Artıq burada 3 ildən 7 il, 8 ilə qədər olur. Burada isə göstərilir ki, 234.1-1 maddəsi birbaşa bunu göstərir. Lakin satış məqsədi ilə olduqda, yəni bunu satış məqsədi ilə əldə edir və onu gəzdirir, satmaq yayırsa da, bu artıq birbaşa 234.2-ci maddədə vurğulanır. Mən vəkil kimi yox, aparıcı kimi sual verəcəm sizə. Bəli, 234.2 göstərir. Bax, 234.1-1. Bəli, nöqtə-1-dən bəli. Və 234.4.3. Sanksiyalar fərqlidir, mahiyyət eynidir. Amma burada biz necədir? Tapacaq sual verəm, vəkil kimi özüm bilirəm. Bəli, burada biz necədir? Orada külli miqdar göstərilir və sırf satış məqsədi olmasını göstərilir. 234.3-də. Mən onu deyirəm ki, ifadədir. Bizim istintaqımızda o problemi biz yaşayırıq, doğrudur. Bəli, 4.3 satış məqsədi ilə göstərilir ki, sən külli miqdar qoymuşsan. 5-dən 12-də satış məqsədi deyil. Bəli, 5-dən 12-yə külli qoyur. 234.1 defisitdə də satış məqsədi. Yox, satış məqsədi olmadan. Olmadan. Yəni, bəli, orada bir başa göstərir. 234, mən də vurğuladım bayaqda, 234.1-də deyir satış məqsədi olmadan. Əldə etmə, yayma, amma sənin satış məqsədin yoxdur. Burada artıq 3 ildən 8-ə qədər ilə qədərdir. Amma satış məqsədi ilə olduqda isə 3 ildən 7 il müddətinə qədər azadda məhkum etmə göstərir. Yəni aparıcı kimi sual verirəm, vəkil kimi sual verməyim. Yəni Mirzə mənim bizim təcrübəli yoldaşdır. Ədlə xanım da qoşula bilər bu, yəni bu diskussiyalara. Bu günləri 234.4.1-ci maddə var. Bəli. Bir qrup şəxsin. Bir qrup şəxsin qabaqcadan əlbir olma. Bax, bir epizod üzərində, bir epizod üzərində bir şəxs tutulur. Bəli, bəli. Və İran 206-da verilir. 206-da verilir. Plus, məsələn, 4.1-də verilir. Əlaqələr yoxdur, telefondan sonra yox. Mən fikir bildirim onunla bağlı. Demək, əvvəllər 206 daha çox belə tətbiq olunurdu. Sonra isə plenum qərarından sonra artıq 206-nı ilə çox tətbiq olunur, mən rast gəlmirəm. İndi isə artıq 234.4.1-i daha çox rast gəlmir. Qabaqcadan əlbir olunmuş belə bir qrupla. Bunu da mən sizə deyim ki, bu yaxında mənim özümün icraatında bir iş var. Göstərilibdir ki, özümə nə yolundan da yazdım. Bildirilir ki, konkret ki, şəxsiyyəti məlum olmayan İran vətəndaşı, bir qadın. Əgər sən bunun şəxsiyyətini və əməliyyat axtarış tədbirində də belə göstərilib ki, orada şəxsiyyəti məlum olmayan, yəni şəxsiyyəti müəyyən edə bilməmişik, İran Respublikası vətəndaşıdır. Mən də orada bildirirəm. Əgər sən bunun şəxsiyyəti müəyyən eləyə bilmirsənsə, əgər bunun şəxsiyyəti bilinmirsə, harda bilir ki, bu İran Respublikası vətəndaşıdır? Bəlkə də Amerika vətəndaşıdır, bəlkə də başqa dövlət vətəndaşıdır və ümumiyyətcə belə bir vətəndaş var. Bax, bu günləri cəmiyyətdə belə bir fikir formalaşır. İnsan alverinə məruz qalana Türkiyədə olur. Bəli, narkotik də İran. Narkotik də İran ərazisidir. Mən bunların əleyhinəyəm. Dövlətləri bölmək olmaz, insanları bölmək olmaz. Yəqin Mirzə mənim fikrimə razılaşacaq. Sübh, insanın hərəkət və hərəkətsizliyi görə cinayət məsuliyyəti var. O 4.1 ilə aşkar olunmayan və əlaqələr olmayan, sübuta yetməyən, şəxsiyyət məyən olmayan. Necə deyilə bilər? Hatırlayıram, Teymur mənim bu baxı, keçən iş bizim verişimizdə belə bir mövzudan təhlil edik. Rusiyaya qarşı hansısa bir vətəndaşın şikayəti vardı. Şərti alıcı, artıq Azərbaycan şərti alıcı sıfırlanıb. İndi mənbəyə məlum olmuyor. Bilirsiniz, telefon danışıqları, TikTok, WhatsApp, istənilən eyni zamanda enerji resursları həmin hüquq mühafizə orqanlarının əlindədir. Bizim bizə mənim qəşəng bir söz işlətdi. Əgər bunu satmaq məqsədi ilə biraz gözlə, əməliyyat axıra çatdır, Teymuru əhbəzlərə də tut. Mən onun sualı, əməliyyatçılar bir sizinlə sual verir mi? Satış məqsədindən olanlara birbaşa sual verin ki, əgər siz deyir ki, siz belə bir məlumat almışdıqsa və tədbir keçirirdisə, deyirəm, niyə tədbiri məhz alın vaxtı keçirmirdiniz? Alıcı ilə olan vaxtı keçirə bilərdiniz. Bəs onun barədə o tədbiri siz eləyə bilərdinizsə, elə alıcı ilə olan vaxtı eləyin, bilinsin ki, də sırf satış yani məqsədi var. Belə deyək də, bir şəxsi tutmaq əvəzində iki şəxs sonra ifşa edə bilərdiniz. Və qanun belə cavab. Satış məqsədində konkret bilinərdi ki, hə, bu asadan vaxtı tutulubdur. Aydındır.
Buyurun Əlixan. Əkbər bəy, burada təcrübəli insanlar var, onlar daha yaxşı bilərlər. Bir də mən məsəl üçün müşahidə eləmişəm ki, düzdür, kiçik təcrübəm var, amma məsəl müşahidə eləmişəm ki, bəzən satışla istihlaka təhrik etmə də, onları sübut etmədə də qarışdırılır. Yəni 234-5 deyirsiniz, hə? Bəli. Onun qarışdırıldığını da sübut eləmişəm. Məsəl üçün tam belə bir situasiya deyək ki, demək ki, mən araşdırma aparmışam, bu qənaətə gəlmişəm. Bəli, yəni belə bir hallar qənaətə gəlmişəm. Məsələn, tutalım ki, belə bir situasiya, özümüzdən belə bir kazus deyə bilər. Məsəl üçün şəxsdir, tutalım ki, şəxsi istifadə məqsədi ilə, lap deyək ki, külli miqdarda, məsələn, narkotik vasitəni əldə eləyibdir. Məsəl üçün, tutalım ki, özünün də bir yəni, dost çevrəsi var, məsəl üçün, onlara da istihlak məqsədi ilə, məsəl üçün, verir. Da tutalım bunlar bir araya yığılanda, toplaşanda məsəl üçün onları da təhrik eləyir ki, onlar da istifadə eləsinlər. Məsəl üçün 36 kilo sürüyor, o kiliyə saxlama başqa şeydir. Yo, onu deyirəm ki, yəni o sübut yetirmədə məsəl üçün bu da bəzən ziddiyyətə səbəb olur. Məsəl üçün ki, bunlar sanki nəyinsə müqabilində onlara veribdirmiş kimi. Onu demək istəyirəm, bildiniz nə? Onu qeyd elədim. Burada biraz fikir ayrılığı yaşayacağıq biz. O satma məsələsi, satış məqsədi, bax mən fikrimi başında dedim ki, bizim vətəndaşlarda bir balaca satış məsələsinə münasibət tamam başqadır. Elə bilirlər ki, satır kiməsə əvəzli şəkildə pul qarşılığında və yaxud hansısa bir əmək qarşılığında və yaxud nəyisə əvəzli şəkildə verilməsinə söhbət gedir. Bu cinayət 178-li vəd verə. Hə, yəni bu o deyil. Yəni burada budur ki, əldə olunmuş narkotik vasitənin yayılmasında bilavasitə 234-cü maddənin tərkib hissəsi yaranır. Yəni 234-cü maddənin tərkib hissəsi bir mənalama varsa, o da satış gedir. Bəli, bəli. Yəni ona görə yayma başlanır. Biz dalacaq orada. Siz deyirsiniz, Teymur xanım, o təkcə pul almaqdan söhbət gedir. Bəli, təkcə pul almaqdan söhbət gedir. Ona görə deyim, Əkrəm mənim burada əyərləri toxundu ki, bəzən dövlətləri ayrılmaq olmaz. Əgər insan alverinə söhbət gedirsə, Türkiyə hallanır, narkotikdan söhbət gedir. Bunu bizim dövlət hallandırmır, Əkbər müəllim. Bizim dövlətimiz heç, dövlətin heç bu işlərlə nə əlaqəsi var, nə marağı var. Sadəcə olaraq öz işin bilməyən əməkdaşlar bu işi işin qurmaq üçün, işi güya normal vəsitəyə getirmək üçün adlaşdırır ki, mənbəyi müəllim olub, mən qeyri-müəyyən İran vətəndaşını alıb. Bu sözün yazılması ümumiyyətlə düzgündür. Nə ki, mənbəyi şəxsiyyəti belə məlum. Birincisi, nə bilirsən İran vətəndaşın? Əgər sən əlində o telefon, İran telefonu tutsa, bu demək ki, İran vətəndaşıdır. Bütün dostlarım, mən Avstriyam... 4 dənə mənim üçün ən əziz adam var burada. 4 dənə əziz dostlarım, axşam bugünkü verişimizi linkin atmışam, mənim WhatsApp-ı Rusiya Federasiyasının... Elə mən onu deyəcəkdim. Əgər məndə Avstriya dövlətinin telefonu varsa, mən onunla zəhv vurmaq, mən və oldum İran vətəndaşı, ona görə də hər bir hərəkət, əgər məhkəməyə verilirsə, o təqsirlik prezumsiyası nəzərə alalım. Tanrıcın 63-cü maddəsi var. Mütləq sübutları ortaya qoymalıq. Sübut eləməli ki, o elə vətəndaşıdır. Mən çox təəssüflər olsun ki, hələ ki bizdə belə, yəqin ki, bu gec-tez aradan çıxacaq, belə pozuntular var. Mən ötən verilişlər demişdim. Verirlər, vətəndaşı verirlər ki, gəlir, sən bu çantanı götür, apar qoy yerə, 200 manatını al, çıx get, ondan danışırlar. Vətəndaşlar başında o qədər bizdə ağıldan kəm, pula ehtiyacı olmayan, ehtiyacı olmayan insanlar var ki, Allah'ın kəm çantanı götürür, narkotikin əlaqəsi yoxdur. Bu çantanı götürür, vurdun ki, o dərk eləmir ki, bu çantada hələ nədən gedir, söhbət. Bununla bilinç dövr danışırlar, Allah'ın gəlir, o çantanı götürür, gəlir tuturlar. Yaxşı, bu hiss olunur ki, burada əməliyyat qurulub. Əməliyyat qurulub, bunların danışıqlarına qulaq assam, bu oğlan gələcək, götürəcək çantanı. Əgər əməliyyət qurulursa, çantanı qoyan niyə tutmursan? Əgər bu İran vətəndaşıdırsa, onu niyə tutmursan? Axı, əməliyyəti qurumsan, bu gəlif götür, onun arasında, onun 5 dəqiqə fərq var. Orada əşyanın olduğunu sən bilirsənsə, demək qoyan aşağısı bilirsən. Söhbət də ondan gedir də. Əgər siz burada söhbət prasluşqadan gedirsin, qulaq asmaqdan söhbət gedirsə, sən qulaq asırsınız, bunları izləyirsinizsə, izləmə vaxtı, zəhvuranı da görürsən ki, buna kim zəhvurur. Kim gəlib götürəcək, onu da bilirsən, saadını da bilirsən, hansı dəqiqədə o, ora qoyan adamı da bilirsən ki, gətirib qoyacaqlar. Və o, nəyə tutmursan? Nə çıxır meydana? Meydana çıxır ki, meydanda İran vətəndaşı yoxdur. Yoxdur. Süyünü sürətlə, özünüz qoyursunuz, vətəndaş təhrik olunur. Vətəndaş da dünya qaydalarına görə, beynəlxalq qaydalarına görə, Avropa qaydalarına görə
təhrik etmə cinayət sayılmır. Təhrik eləmirsən bunu sən. O da allanıb gəlib, o gedib o işində. Hə, Rusiya Federasiyasına qarşı orada İran vətəndaşın yazıb. Təhrik etmə ilə bağlı şərti alıcının, niyə alanı tutmursan, şərti alıcını tutmursan, satanı tutursan, ona görə Avropa Məhkəməsi 15 min avro belə bir qərarına rast gəldim. Düzdür, biz o təcrübədə istifadə olundu, amma istəyirsən sonra o fikir də dövrən çıxdı. Mən ən çox bugün narahat eləyən, mən bir aparıcı kimi efirdə bu günlər qanun və icra proqramı olar. Biz hüququn bir sahəsini təhlil edirik. Yəni biz kitabdan bu günlər kitabda yazılan normalar və sanksiyadan bağlı fikir mübahisə aparırıq. Mən burada subyektiv fikirlərimi söyləmirəm. Amma məhkəmə təcrübəsində görürəm ki, biri Avropa dövlətlərinin bir alimin adını çəkir. Məsələn, biri Sokratdan danışır, biri nə Hegeldən danışır, biri nə Paskaldan danışır, biri nə bilim digər alimlərdən çəkir, yəni belə deyək bir fikir söyləyir. Mən bugün Azərbaycan hüquq sistemində külüng vurmuş, əziyyət çəkmiş bir dənə alimin adını çəkən yoxdur. Ah, bu kitab yazan insanlar var. Mən Mirzə müəllimin bəraətlə bağlı bir hökmünə rast gəlmişəm. Mahiyyət növbətim işdə o mahiyyətin eynidir. Mən dedim ki, hörmətli Mirzə Xankişiyev 20 il bundan qabaq belə bir münasibət bildirmişdi və bununla bağlı buna şəxsə törədilmə üsulları bərabər təşkil edir. Axı, hüquqda eyniləşdirilmə var. Dedim buna, mən hesab edirəm, ölüm hökmü verməlidir. Çünki buna istinad olmalı bu. Çünki Gürcüstan dövlətində artıq 15 il bundan, 10 il bundan qabaq, 1 ay bundan qabaq baxılmış mahiyyətin eyni olan hökmləri tətbiq edir, o hökmə uyğunlaşdırırlar. Necə birinə bizim asan imzamız yoxdur, hər şey ocumuz içindədir də. Yəni, bu qədər asanlaşdırma da olar. Məsələn, 15 il bundan qabaq bir xüsusi amansızla evin bir uşağın doğruyu öldürənə, bax bu kişi, bu vəkilimiz, hakim işləyən vaxtı ömrü həbs verir. İndi eyni əməl bir uşağa qarşı törədilirsə, artıq bunu hökmə istifadə eləmək lazımdır. Mən bunu biləm, bax biz alimlərimizin, hüququ bilənlərimiz adını çəkməliyik, qabağa çıxartmalıyıq. Nəyə görə mən getməliyəm, deməliyəm ki, möhtərəm hakim Avropada dramaturgiyanın bazı yadınaçı vardır. Onun filan epizodda bunu qeyd eləmişdir. Bizim alimlərimizdə nə olur? Bizim təcrübəli vəkillərimizdə nə olur? Nə qədər işlərə çıxmışsan, nə qədər işlər olmuşuq, mən, siz və digərlər. Niyə bizim adımız o gözəl hakimlərin adı hallanmır? Niyə onların gördüyü işlər hallanmır? Əkbər müəllim, indi biz yaxşı işlər deyil, onsuz da yaxşı işlər bizim üzərimizə düşən bir vəzifədir. Borcumuzu da eləməliyik. Amma çox təəssüflər olsun ki, vəkillərin adını çəkin. Bizim hələ də vəkillərimiz içində çox salih vəkillərimiz var ki, çox ciddi surətdə işlərdə səhvə yol verirlər. Məsələn, birin deyil. Vəkili çağırırlar, saat, gecə saat 4-də, 5-də durur, gedir polis idarəsinə. Polis idarəsinə orada deyirlər ki, əbət təcilidir, bura qol çək, iştirak edir. Vəkil ora qol çəkir, çıxır, gedir. Çox səhv. Ki, filan kəsin üstündə narkotik çıxdı. Birincisi, heç bir narkotik məsələlərinin araşdırılması təxirə salınmaz istintaq hərəkəti deyil. Təxirə salınmaz istintaq hərəkətlərinin Cinayət Prosesi Məcəlləsində konkret siyasi var, dəqiq siyasi var. Hansı hərəkət? Oran narkotika düşmür, narkotik orada yoxdur. A qardaş, tutmusan, gətirmirsən, şübhəlidir, saxla sabaha kimi, sabah saat 9 olanda vəkil də gəlsin, obuş da gəlsin, qayt protokolunuzu tərtib edin də. Niyə gecə vaxtı vəkili çağırırsan? Birincisi, o gecə vaxtı, vəkil yuxulu. Onu sən dördə kimi saxlayırsan əyək üstə, onun şey, başı, o təqsirlənə şəxs dediyimiz, şübhəli şəxs dediyimiz adamın heç baş işləmir. Bu təzyiq formasıdır, bu işgəncə formasıdır. O yatmır, eləmir, yuxusuz şəkildə məcburdur ki, nə desəniz ona qol çəksin. İkincisi, əgər vəkil gəlir, qol çəkirsə ki, bunun üzərindən narkotika çıxdı, misal üçün deyirəm də, bundan sonra bu oğlandı ya qızdı, özün öldürsə ki, ay, mənim üstümə çıxmayı və qabağıma qoymuşdular. Vəkil deməlidir ki onu, qələtin elə, sənin üstündən çıxdı. Deməlidir. Vəkil olur şahid. Hə, şahid oldu da. Vəkil olur şahid. Mən ən çox narahat edəm, bax, xaric edəm. Bax, bu geniş yayılır. Siz də fikrini söyləyin, Ədlə xanım da mən sizdən görəyim, gənc hüquqşünasının fikrini söyləsin. Bax, mən ən çox narahat edəm, vətəndaşın saxlanılan anda tutma protokolu anlayışı var. Mülki Cinayət Prosesi Məcəlləsinin tənzimləri. Mən tutulan zaman, niyə mənim üstümdə o narkotik aşkar olunmur? Məni aparırlar şöbəyə və mənə təcrid olmuş bir məkan üstündə aşkar olur. Hı. Və hal şahidlərin, elə əgər mən tutmursansa, yanındakı o şahidlər. Yoldan keçən sual, mənim əlim qolum bağlı, mənim üstümdən aşkar elər. Niyə görə şöbəyə gedir və orada klip çəkdirilir və o klipdə deyir ki, sağ cibindəkini çıxart.
Vətəndaş əl sağcını, əli bağlıdır. Məsələn, məndə bir istinaq hərəkətləri var. Vətəndaş hal-hazırda bu dəqiqə onun istinaqı gedir müəyyən orqanlar tərəfindən. Deyir, mənim qolumu bağladılar, bir əməliyyat ki, əlini sağcını çıxartdı. Sonra dedim ki, nə qoydu, nə axtarırsa mənimcimdə. Dedim, görərsən. Və çağırır vəkili, vəkil də iştirak edir və eyni zamanda video kamera çəkir. Əl də qolu bağlıdır, əlini açırlar, deyir, sağ cibindəkini çıxar. Deyir, mənim sağ cibindəkini qoydum, sən qoyduğunu çıxardım, yoxsa neyiniyim? O çəkilişdə də düşünmür. Bəli, çəkilişdə də düşünmür. Ax, bəraətdir. Yox, bəraət, bəraətdir. Yəni, ən azından bir-birinin vətəndaşın mövqeyidir. O da deyir, əlini cibimə salmıram. Vəkilə deyir ki, gəl sən mənim cibimdən çıxar. Vəkilim deyirsən ki, gəlməmsən, dövlət tərəfi. Gəl, uşağın həqiqətinə bax, ha. Vəkilə deyir ki, gəl sən çıxar. Vəkilə deyir ki, mən sənin cibimdə nə işim var? Deyir, mən əlini cibimə salmayacağam, çünki onu mən qoymamışam. Və belə diskussiya gedir. Çünki onu birbaşa öncədən bilirlər ki, sağ cibindəkini çıxar. Aydın, buyurun. Əkbər bəy, mən indi bayaq elə istehlaka tərk etmədən danışdıq. Həmin maddəyə toxunmaq istəyirəm. Deməli, narkotik və psixotrop maddələrin istehlakına tərk etmək. Cinayət məcəlləmizin müvafiq maddəsində həmin əməl üçün 2 ilə qədər azadlıqdan məhrum etmə, 2 ildən 5 ilə qədər azadlıqdan məhrum etmə və yaxud da 2 ildən 5 ilə qədər azadlığın məhdudlaşdırılması nəzərdə tutmuşdur. Əgər həmin əməl qabaqcadan əlbir olmuş bir qrup şəxs tərəfindən və yaxud da mütəşəkkil dəstə tərəfindən törədilirsə və yaxud da zor tətbiq etmək yolu ilə və yaxud da zor tətbiq etmək hədəsi altında törədilirsə və yaxud da təkrarən törədilirsə isə, deməli, bu halda, deməli, 5 ildən 10 ilə qədər səhv etmirəmsə. Sanksiyanı düzəldirsən. 5 ildən 10 ilə qədər nəzərdə tutmuşdur. Əgər xüsusilə külli miqdarda törədilirsə isə 7 ildən 12 ilə qədər müddətə azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulur. Buyurun Şəhmən. Bax tələbənizdir. Maşallah olsun. Hər şey yəni bu yaşda bu biliyə sahib olmaq gözəldir. Yəni bizim də elə bir hüquqşünas görmək bizim üçün də fəxrdir. Davamçılarımız var. Əlbəttə ki, əlbəttə ki. Yəni, ümid edirik ki, yəni, davamçılarımız daha çox olsun. Biz çox sevinirik belə gənclərimizi görəndə. Birincisi, bayaqki məsələyə qayıtmaq istəyirəm ki, bu bizim o narkotik vasitələrlə... Tutma ilə bağlıdırsa, saxlama tutma anı. Bəli, saxlama tutma anı o yerində də tərtib olunmalıdır ki, gələcəkdə... Mütləq şəkildə. Gələcəkdə istintaqın obyektivliyini, qəbul olacaq qərarın qərəzsizliyini, yəni bunlar qəbul olunmuş azadan məhrum etməmi, bəraiyyətmi və yaxud qərarın özü-özlüyündə o obyektivliyi özü-özlüyündə biruzə versin, yəni göstərsin. Yoxsa sizin dediyiniz kimi, hansısa bir müəllimin dediyi kimi gecə saat 4-də gətirib hansısa hərəkətlərin olunması, yəni biz bunların şahidi olmuşuq dövlət hesabına və bu cür də başqa bir fikir də var bizim istintaqımızda və bu mən çox məyus olurum onu görəndə ki, dövlət hesabına gələn vəkillə hər bir hərəkət eləmək olar. Yox, mən o fikri qəbul etmirəm. Yox, istintaqda var o. Yəni, bizdə rədd edir. Sən mənə rədd edir. Təbii ki, rədd edir. Deyirəm, bu fikir istintaqda var. Bizim vəkil ordumuzun, Qətiyyən. Olan fikirləri mən tamamilə rədd edirəm. Qətiyyən. Mən deyirəm, istintaqda belə bir fikir var ki, onlar istintaq çox almayıbsa, müqavilə bağlamayıbsa, buna hər şey demək olar. Nə qədər vicdanlı vəkillərimiz o sahədə, bəli. O zaman özə hüquqdan sözün demiş insanlarımız var. Bizim öz büromuzdan indi ad seçmək istəmirəm burada. Təbii ki, ad seçmək də olar, pis bir şey deyil. Yox, siz mən İlmi Sahib Vəkil Bürosunun vəkili, bizim rəhbərimiz İlhamə xan Həsənov. Yox, onu deyil, əksinə bir şey deyirəm. Yəni, biz öz büromuzun vəkilinin başına gəlmişdi belə bir məsələ. Valid müəllim var bizdə. Hə, deyil ki, o qoça çıxıyət, hə? O orada çox böyük bir şeylər yaratmışdı. Yəni, söhbət çox böyümüşdü, şikayətlər eləmişdi həmən müstəntiqdən. Yəni, çox böyük problem. Yəni, siz bu fikri birincisi biz yavaş-yavaş sonlandırırıq. Bəli, bu məsələni aradan qaldırırıq. Ki, belə şeylər olmaz. Müəllimin dediyi fikirə mən münasibət bildirəmi, bayaqları o gecə belə bir şeylər olur. Və ikincisi, üzərindən çıxmış narkotik vasitənin ona məxsus olmağını qoyuram bir tərəfə. Mənim əsas yaralı yerim, çox üzr istəyirəm, satış məsələsidir. Yəni, üzərində narkotik vasitə ola bilər. Yəni, bunun üzərinə 2 qramdan artıq qeyri-tiryək və marixuana olmayan digərləri, yəni onları saymaq istəmirəm də, sırf bu ikisini çıxandan sonra digərləri 2 qramı saxlayır da özündən, 2 qramdan artıq ağırlıq tükürlü miqdarda yedir. Varsa artıq bu adamı 5 ildən 12 ilə kimi həbs gözləyir. Yəni bu ağla sığan deyil və bu doğru da deyil.
Yəni bu məsələdə bir balaca istintaq orqanlarının yəni 4 234.3 ilə 234.1 yəni saçı məqsədə olmadan olma ilə olmama arasında məsələ saxsət yüksəkdir də? Əlbəttə çox yüksəkdir. 5-dən 12. Yəni birincisi bu, ikincisi də satış məqsədi olmayan hissədə əldə edəcəyimiz nailiyyətlə satış məqsədi olan hissədə əldə edəcəyimiz nailiyyət eyni deyil. Bu adam birinci dəfədirsə, satış məqsədi yoxdursa, yeri gələndə bu insan özünü şəxsi xüsusiyyətlərini müsbət tərəfdən göstərən bir insansa, xasiyyətnamələr falan filan varsa, hakim yeri gələndə buna 70-ci maddəni tətbiq edib azadlığına məhrum etməyən cəza da verə bilər. Yəni olmadığı halda deyirəm biz, təbii ki. Biz hüquqşünaslıq vəkili, baxın, mübarizə aparırıq. Bəraətlər də olur, hətta mən bir bəraətim vardı, o 11 ay 5 gün cəza saxladılar və o, heç nə sübut olmadı, 4.3 nədir? Bəraəti aldıq, sonra biz Maliyyə Nazirliyi məhkəməyə verdik, 11.500 manat bizə kompensasiya sayıldılar. Apellyasiya qədər Maliyyə Nazirliyi bir yerdə getdi, Ali Məhkəmə şikayət eləmədi, hal-hazırda icraya gəlib, icra qrupu Maliyyə Nazirliyi məktub yazıb, axı pulun götürmək mərhəzindəyik. Vətəndaşların bu hüququ da var, bu da var. Buyurun, Hüseyin Bizim bəlalı yerimizdir narkotika. Yəni arz olunmazdır, yəni bəlalı vətəndaşlarımız bir şeylə düşər olmasın. Azərbaycan əhalisinə. Heç kəsə. Yox. Niyə görə deyirəm Azərbaycan? Axı bir var ki, məsələn, siz bir dövlətləri bölmədiniz. Yəni vətəndaşlar da bölmür, xalq da, millət də bölmür. Yox, azərbaycanlılar biz çox şeydən uzaq olduğumuz kimi, spirtli şeylərdən başqalarına uzaq olduğumuz kimi, axı biz bundan da uzaq olmalıyıq da. Niyə biz bunu bacarmırıq? Əgər dövlət orqanları narkotika qarşı ciddi mübarizə aparmasa, belə görünür ki, lap bir abırçılıq olar. Burada bax, bizim bax, bugünkü verilişimiz var, bunun bu təbliğat hissəsinə gələndə çox böyük əhəmiyyəti var. Biz çalışırıq insanları maarifləndirməyə, insanlarımızı maarifləndirməyə ki, əl çəkin, bu narkotikadan əl çəkin. Azərbaycanda yetərli kanallar var, üstü kanallar var. Yeganə kanal olaraq, yeganə veriş olaraq bizim verilişimizdir ki, biz burada hər zaman qanun, Azərbaycanın qüvvədə olan qanunların vətəndaşlara çatdırır ki, nə olar, nə olmaz. Bu bəladır. Həftədə bir saat dövlət mənə vaxt ayırır. Mən yəni telekanalın öz şirkətimizə nəzərdə tuturam. Yəni bu gün sizin kimi dəyərli təcrübəli hüquqşünasların fikrini paylaşırıq. Amma bu qədər qanunverici təbliğ edən ikinci bir veriliş Azərbaycanda yoxdur. Yəni bu gün əgər mən Əkbər Yusufoğlu sizlərlə çin-çinə sizə güvənərək bu yola çıxmışamsa xoş bizim halımıza. Əşbər müəllim, biz burada ayrı-ayrı nöqsanları sadalamaqla heç də dövlət orqanlarının, xüsusilə Daxişlər Nazirliyinin, prokurorluğun, məhkəmələrin üzərinə kölgə salmırıq. Əksinə, hər bir kollegə nöqsanlarımızı sayırıq. Nə qədər polislər, prokurorluq, məsələn, görsə, mən deyirəm ki, ayrı-ayrı hallarda vəkillərin özlərinin də bu işdə nöqsanları var. Biz o nöqsanları aradan qaldırmalıyıq ki, aparılan mübarizənin təsirli əhəmiyyəti olsun. Təsirli əhəmiyyət olsun. Son nəticədə biz buna nail olaq. Bu bir fakt deyim. Hal-hazırda mənim özümdə də o iş, deməyəcəm hansı məhkəmədədir. Yox, biz ümumi danışırıq. Ümumi danışırıq. Vətəndaşı gətirirlər. Üzərindən çatan kimi buna şübhəli şəxs kimi saxlayırlar, protokol yazırlar. Şübhəli şəxs kimi saxlamaq. Elə biliblər ki, belə eləmək lazımdır ki, axtarış götürmək. Şübhəli şəxs kimi saxlayırlar, şübhəli şəxs kimi saxlayanda orada yazırlar ki, 234.4.3-cü maddəsi ilə nəzərdə tutulan cinayəti törətməkdə şübhəli hesab edilsin. Edilsin və bu andan saxlanılsın. Elə bil ki, 08-20 dəqiqədən saxlanılsın. Yazdılar. Baxılır. Amma hələ də axtarış olunmuyor. Nə bilirsən axtarış olunmanın üstündən narkotik çıxacaq yoxsa yox. İndi fikir ver. Bundan 15 dəqiqə sonra protokol yazırlar, bağlayırlar, tarixində qoyurlar, sahibində qoyurlar. 15 dəqiqə sonra vəkili çağırırlar ki, sən şübhəli şəxs gətirmişik. Bunu eləyiblər ki, vəkilin onda iştirakı mümkün olsun. Halbuki o əməliyyat tədbirinə, istinad tədbiri deyil. Vəkil də çağırırlar, üstündən axtarış edirlər, üstündən narkotika çıxır 15 dəqiqədən sonra. Sual doğur, hələ sən onun üstündən axtarış eləməmişdən, nə bilirdin ki, onun üstündən çıxacaq, protokol yazmışsan ki, 15 dəqiqə qabaq. Şübhəli şəxs kimi 234-dən saxlanılsın. Bu necə yazılır? Bax, sual çıxır meydana. Hələ axtarış eləməmişsən, narkotika çıxmayıb. Necə bu şübhəli şəxs düzgün sual yoxsa yox. Məhkəmələr buna xüsusi fikir verməlidir. Diqqət eləməlidir, bəli. Xüsusi, bu birbaşa
prosesiyal pozuntudur və onun günahsız olduğunu sübut edən əlamət. Deməli, o da deyir ki, məndə olmuyor. Hal-hazırda mənim icraatımda veriş, deməli, bu da narkotikdən 234.4.3 ilə ittiham olunur və məhkəmə müstəsnasından çıxarılır. Mən dünən onunla görüşdüm, Kürdaxanda, İstinad Təcrizxanasında. Deyir, müəllim, filan kafedə mənim 2 manat filan şeyə, kafe müdürünə borcum var. Deyirəm, niyə? Deyir, var, orada pivə içmişdim, yarısını içdim, gəldi, mən tutdular, apardılar. Sonra mənim 3 meşin çıxmadı. Getdilər, mənim kət təsərrüfatım vardı, heyvanlarım vardı. Heyvanlarım da yemək, də, peynir qoyuram da. Saman. Saman qoyuram, ot qoyuram və digər yem qoyuram. Yemə uyğun bir 3-4 tane salafan çıxartdılar, o salafanı pinguinə qoydular, dedilər, bu sənəndir. Deyir, mənim evimin qabanın təhlükəsiz kamerası var. Təhlükəsiz kamerası götürdülər. Dedim ki, o təhlükəsiz kamerasını niyə məhv edirsiniz? O təhlükəsiz kamerasını qoy mənim qabağıma, mənim gözümün basını çıxardın ki, bax, bu vaxt gəlmişsən, bu gedirsən, əlində bax, bu vardı, bu vardı. Subutum, mən, sizə mənə qarşı olan subutu siz özünüz məhv edirsiniz. Əgər Teymur müəllimin evinin qabağının təhlükəsiz kamerası varsa, mən oğruyam da, bunun evinə gedəndə onu məhv eləməliyəm, düzdür? Əgər bunu evinə mən girirəmsə, oğruq edirəmsə, o təhlükə kamerasını mən məhv edirəmsə, demək mənim aram olmalıdır. Eynən mənim o, demək icraatımda ki, məqsəd əvvəlcədən həqiqi baş vermiş cinayətin açılmasına yönəlməyib, sadəcə olaraq narkotik ilə bir adamın tutulmasına yönəlmiş. Eynən məndə də elə bir hal var. Əkbər bəy, mən də bir başqa məsələyə toxunmaq istəyirəm. Bu, narkotik və psixotrop maddələrin kultivasiyası məsələsinə toxunmaq istəyirəm. Bəli, 237 cinayət məcəlləsinin 237-ci maddəsinə. Deməli, narkotik vasitələrin və psixotrop maddələrin kultivasiyası burada sanksiyada 3000 manatdan 6000 manata qədər cərimə və yaxud da deməli 1 ildən 3 ilə qədər azadlığın məhdudlaşdırılması orada və yaxud da 1-ci, 2-ci anlayışı var. Orada 3 ildən 8 anlayışı, bir də bəli. Orada ağaçdan sayı 15-dir də. 3 ildən 8 ilə var. Bir də səhv etmirəmsə 3-8, bir də 7 ildən 12 ilə qədər olmalı səhv eləmirəmsə. 3 ildən 8 ilə o halda olur ki, əgər o qabaqcadan əlbir olmuş bir qrup şəxs və yaxud da mütəşəkkil dəstə tərəfindən törədilirsə, külli miqdarda olursa, təkrarən törədilirsə, amma xüsusi, digər isə xüsusi külli miqdarda törədildikdə. Amma ilkin olaraq, yəni 237.1-də isə, yəni demək, 1 ildən 3 ilə qədər azadlığın məhdud və yaxud da 3 ilə qədər azadlıqdan məhrum etmə və yaxud da 3000 manatdan 6000 manata qədər cərimə nəzərdə tutulur. Müzəffər müəllim, o keçək bizim o tamaşaçının telefon zəngi vardı. Mən onun suallarını dinlədim. İnsan alverlə bağlı. Yəni siz hesab edirsiniz bir hakim kimi, bir vəkil kimi hesab edirsiniz. Yəni Temur Ələfə fikir söyləyə bilər. Yəni əgər bu hadisə Türkiyə dövlətində baş verirsə, Türkiyə qanunvericiliyi tənzimlənməlidir. Əgər şikayət olunur. Şikayət olunur. Əgər Türkiyə dövləti deyirsə ki, bizə cinayət deyil. Bizim ölkədə cinayət olduğu halda biz baxmalıyıq. Baxmalı. Amma orada, əgər orada bu şikayət qaldırılmalıdır, Türkiyə dövləti baxıb cəza verilməlidir. Çünki ərazi və aidiyyət baxımından bizə aidiyyəti yoxdur. Bayaq dediyiniz məsələ var idi, tamamlayıb icazə verirsiniz. Buyurun. O, yəni orada cinayət baş verilibsə, Azərbaycan Respublikası vətəndaşıdırsa, hüquqları bərpa olunmayıbsa Azərbaycan Respublikasında, o, mən Rizə müəllimə tamamilə qoşuluram, orada şikayət eləməlidir, onun şikayəti cavabsız qalmalıdır, bura döndükdən sonra şikayət eləməlidir və ondan sonra bəli, mən razı. Yoxsa heç bir... Hətta o dövlətdə belə, cinayət məsuliyyətini cəlb etmək üçün əsas deyil. Ola bilər. Bu, Avropa Məhkəməsi o fikrinə yanaşırsınız, qanunidirmi məsələsini, Avropa Məhkəməsinin icraata qəbul etməsində var o. Qanunidirmi? O qanunidir, orada bəli, ola bilər. Ola bilər ki, məsəl üçün, Amsterdamda... Cinayət sayılmaz. Bəli, ola bilər sayılmazdır. Məsələn, Amsterdamda kiosklarda satılır, alırlar, istifadə edirlər. Ola bilər. Yəni, o mövqeydən də ola bilər baxılmasa və yaxud digər mövqeydən də ola bilər ki, şikayət təmin olunmasın, o halda gəlir. Yəni, heç bir müraciət olunmadan, mən bizim önünə tamamilə razıyam, heç bir şikayət olunmadan, orada azad şəkildə istədiyi kimi iradəsini ifadə eləyibsə və Azərbaycana dönübsə, durub burada şikayət edirsə, cavab olmağa mənə gəlir. Məsələ var ki, o könüllü gedirlər. İradə ifadəsi birincidir. Niyyət birincidir. Cinayətin yaranmasında niyyət olmalıdır. Orada gəlir əldə ediblərsə də və yaxud da ki, orada hansısa bir iş birliyi qurulursa da, sonra da bunu gəlir desinlər ki, yo, bu insan aldı, bu da şey. Bəzən qazandıqları pulların məbləğinə görə aralarında narazılıq yaranır. Bəli. O narazılıq gəlib Azərbaycanda bir-birinə qarşı şikayət qaldırmaq kimi istifadə edir. Yəni dövlətin əleyhinə çirkin əməllər, əsləşdirmək istəyirlər də belə. Ona görə də belə işlərə yol vermək olmaz, qətiyyən olmaz. Mən
bunu təsadüf edirəm, məhkəmə təcrübəsindən deyirəm ki, belə hallara çox rast gəlinir, yol vermək olmaz. Ona görə də hesab edirəm ki, qanunvericiliyin qaydaya düşməsi üçün, düzgün tənzimlənməsi üçün, bizim tam hüquqi dövlətdə baş verir, bütün hüquqi dövlətdə olduğu üçün bizdə də bütün qanunlarımız var. Amma niyə bunun tətbiqində səhvə yolu verməyən işləri çoxuyur? Bir maddəni də qeyd eləmək istəyirdim. Bu narkotik vasitələrin və psixotrop maddələrin maddələrlə bağlı tiryəkanaların təşkil edilməsi ilə bağlı bunun sanksiyası isə 4 ilə qədər müddətə azadlıqdan məhrum etmə. Əgər mütəşəkkil dəstə və yaxud da bir qrup şəxs tərəfindən törədilirsə, qabaqcadan əlbir olmuş bir qrup şəxs tərəfindən törədilirsə isə bu halda isə 3 ildən 8 ilə qədər azadlıqdan məhrum etmə sanksiyası. Mən hesab edirəm ki, bu günləri Azərbaycan Respublikasının Mahir Məlimdən xahiş edir, bunu yaxından göstərsin. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinin 234 və 240-cı maddənin əhatə edən maddə bu normalarla bağlı, həm dispozisiya, həm sanksiyayla bağlı dəyərli ekspertlərimizin fikrimizi biz paylaşdıq tamaşaçılarla. Xüsusilə də bir tamaşaçımızın xahişini nəzərə alaraq 144-ci maddəsini, yəni insan alverlə bağlı Mirzə Məlimin fikirlərini paylaşdıq. Mən gələn həftə inşallah insan alveri ilə bağlı və məcburi əmələ cəlb etmə və sənədlərin qanunsuz saxlanılması və onlarla bağlı cinsi istismara məruz olan şəxslərin hüquqlarla bağlı fikrimi toplayacağam. Hörmətli tamaşaçılar, bizə ayrılan vaxt yaxınlaşmaq üzrə sağ olun, gələn görüşlərə qədər Allah dövlətimizi və millətimizi qorusun.